Bugün Almanya'da keçirilən futbol üzrə Avropa çempionatında 3-cü tura start veriləcək. İlk gündə E qrupu çərçivəsində 2 maç keçiriləcək. 8-1 final mərhələsinə vəsiqə əldə edən Almanya millisi İsveçrəni sınağa çəkəcək. Frankfurtda təşkil olunacaq qarşılaşmanın baş hakimi isə İtaliyalı Daniele Orsato olacaq. Digər oyunda Şotlandiya və Macaristan yığmaları üz-üzə gələcək. Stuttgartda baş tutacaq bu görüşdə isə ədalət prinsiplərini Argentinalı Facundo Terio qoruyacaq. Qeyd edək ki, hər iki maç Bakı vaxtı ilə saat 23-də start götürəcək. Əlavə edək ki, hazırda aktivində 6 xal olan Almanya E qrupunun lideridir. İsveçrə 2 xalla ikinci, aktivində xal olmayan Şotlandiya və Macaristan isə müvafiq olaraq 3-cü və 4-cü pillələri bölüşdürürlər.